Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, tam Heydəriyyə prospektində yerləşən, Xırdalan şəhərində ən möhtəşəm komplekslərdə olan Abşeron City kompleksində yerləşir, dəyərli izləyicilərimiz. İnanıram ki, çox inanıram ki, hər bir kəsin arzuladığı bir kompleksdir və hər bir kəsin arzuladığı bir mənzildir ki, düz prospektdə yerləşir mənzilimiz, dəyərli izləyicilərimiz. Heydəriyyə parkına baxışı var. Gördüyünüz kimi hal-hazırda çəkiliş dəhlizdə başlamışıq. Sahəsi 116 kvadratdır. Radlı, kütahlı bir mənzildir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz belə bir mənzildir. Giriş qapısıdır. Gördüyünüz kimi dəhlizdə şkaf yığılmışdır. Paltar asmaq üçün. Solda belə bir sanca qovşağısı var dəyərli izləyicilərimiz. Belə bir sanca qovşağısı var. Şəxsi yaşayış üçün təmin edilmiş mənzildir, dəyərli izləyicilər. Çox gözəl keyfiyyətli zövqlə təmin edilmiş mənzildir. Bura mənzilimizin yataq otaqçısıdır, dəyərli izləyicilər, gördüyünüz kimi. Belə bir yataq otaqçısı var. Hər bir otaqların pəncərəsi var. Gördüyünüz kimi belə bir şkaf yığılmışdır, dəyərli izləyicilər. Burada isə mənzilimizin geniş, böyük bir mətbəxi var. Belə bir mətbəxdir, dəyərli izləyicilər. Gördüyünüz kimi belə bir mətbəxdir. Dəyərli izləyicilərimiz, qiyməti 132 min manatdır, əşyasız, yalnız mənzildə. Gördüyünüz kimi Heydər Əliyev prospektinə baxır. 132 min manatla mənzildə mətbəx mebelisi qalacaq, kombisi qalacaq. Əşyalı olaraq isə 140 min manatdır dəyərli izləyicilər satışı. Burası gördüyünüz kimi digər bir otaqdır, qonaq otaqsıdır. Pəncərəsi var, hər tərəfdə pəncərəsi var. Gördüyünüz kimi belə bir qonaq otağıdır, genişdir. Yəni qonaq otağı deyim ki, sizə zaldır da. Böyük bir zaldır. Burada isə gördüyünüz kimi dəyərli izləyicilər, eyvana çıxışı. Böyük bir eyvanı var, böyük süvari, böyük bir eyvanı var. Dəyərli izləyicilər, gördüyünüz kimi belə bir eyvandır. Heydər Əliyev parkına baxır, prospektdir, gördüyünüz kimi. Çox möhtəşəm təmir edilmiş bir mənzildir, dəyərli izləyicilər. Sahəsi 116 kvadrat, əşyasız 132 min manat. Real alacaq mənzildə baxışdan sonra çox cüz yendirim olacaq alıqı satqını. Mənzil sahibi özü edəcək xərclərini. Qısa bir zamanda kompleksdə mənzillərin kutusunda paylanılacaq. Kanala abunə olub, bəyən şəxsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirək. Kanalımızı daim olaraq izləyin ki, satışa çıxan mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun, dəyərli izləyicilər.